İstirahət təkcə yayda yox, qışda da gözəldir. Ölkəmizin turizm potensialı. Milli mətbəx və gizli şəlalələr. Bəlkə təbiətimizi birlikdə kəşf edək. Bəlkə. Qışda tətil təbiət sıxıcıdır deyənlər. Bəlkənin bu verilişi xüsusilə sizin üçündür. Doğrudur ki, il boyu gərgin iş rejimində işləyən insanlar səbirsizliklə yay tətilini gözləyir. Amma təbiət, xüsusilə də vətənimiz ilin 4 fəslində də könlümüzü xoş, ruhumuzu şad edir. Yolumuz Azərbaycanın cənub bölgəsinə, Lerikədir. Burada dağların qoynunda Qələbin adlı şəlalə haqqında işitmişəm. İndi onu ətrafıma topladığım səyahətsevər insanlarla birgə gedib görməyi planlamışıq. Amma qışda dağ yolları palçıqlı olduğu üçün gərək biraz hazırlıqlı yola düşəsən. Bu uzunboğaz çəkmələr palçıqda asan dağ yürüşünə kömək edəcək. Amma yolun bir hissəsini yolsuzluq maşınları ilə getməyi planlayırıq. İki qrupa ayrılıb yola düşürük. Tur qrupumda hər yaş kateqoriyasından insan var. Xüsusilə 2 yaşlı Sofiyanın hikingdə iştirakı məni çox sevindirir. Ümumiyyətlə, gəzinti, yəni hiking, bədən və ağıl üçün bir çox fayda təmin edən, sadə, lakin təsirli bir məşq formasıdır. Təbiətdə, parklarda gəzintilər və ya sadəcə olaraq gündəlik işinizdə biraz məşq etmək, sağlamlıq üçün əla yoldur. Bəzi insanlar dağ yürüşlərinin çətinliyindən qorxurlar. Lakin, əslində bu yürüşlər, yəni hiking, həm fiziki sağlamlığa, həm də mənəvi ruha müsbət təsir göstərən bir məşqdir. Bu gəzintidə ürək sağlamlığını dəstəkləyir, qan dövranını yaxşılaşdırır, əzələləri gücləndirir və bədən yağını azaldır. Bundan əlavə, immunitet sistemi güclənir və ümumi enerji səviyyəsi artır. Bu yürüş həm də psixi sağlamlıq üçün mühüm faydalar təmin edir. Təbiətdə gəzmək stresi azaldır, əhval-ruhiyyəni yaxşılaşdırır və psixi sağlamlığı dəstəkləyir. Gəzinti zamanı təbiətin gözəlliyi ilə ünsiyyət zihni sakitləşdirir və daxili dincliyi təmin edir. Dağ və təbiət yürüşləri sosial əlaqələri gücləndirməyə də kömək edir. Dostlar və ya ailə ilə gəzintilər əlaqələri gücləndirir və birlikdə vaxt keçirməyə təşviq edir. Eyni zamanda gəzinti qruplarına qoşulmaq, yeni insanlarla tanış olmaq imkanı yaradır. Ən əsası isə gəzinti təbiətlə əlaqəni bərpa edir və ekoloji cəhətdən təmiz idman variantıdır.
Təbiət gəzintiləri ətrafı araşdırmaq və təbiətin gözəlliyini qiymətləndirmək imkanı verir. Bundan əlavə, gəzinti avtomobil sürmə ehtiyacını və ətraf mühitə zərər vurma riskini azaldır. Nəticə olaraq, gəzinti bədən və ağıl üçün bir çox fayda təmin edən əla məşq variantıdır. Fiziki sağlamlığı, psixi sağlamlığı, sosial əlaqələri və ətraf mühitin faydalarını nəzərə alaraq, müntəzəm gəzinti həyat keyfiyyətini yaxşılaşdıra və ümumi rifahı yüksəldə bilər. Lirik təbiəti qışın oğlan çağında yaşıl rəngi ilə bizi heyran edir. Bir az irəlidə qələbin şəlaləsinin səsi eşidilir. Şəlalələrin insana verdiyi enerjisini çox sevirəm. Hündürlükdən axan su ətrafına həyat verir. Bu, təbii güc insanlarda da müsbət təsirlər yaradır. Şəlalənin yanında dayanıb, təbiətin qüdrətini hiss etmək, təmiz havadan nəfəs almaq insanın ruhunu canlandırır. Şəlalələrin suyunun səsi stresi aradan qaldırır, zehni sakitləşdirir. Bundan əlavə, mənfi ionlarla zəngin olan şəlalələrin ətrafı insanın əhval-ruhiyyəsini yaxşılaşdıra və enerjisini artıra bilər. Buna görə də şəlalələr təkcə təbii gözəllik deyil, həm də mənəvi və fiziki rifah mənbəyidir. Çox gözəl şəlaləsi var buranın, o qədər müsbət enerji aldığı şəlalədən biz ki. Mən həyatımın demək olar çox hissəsini gəzmələri çox sevirəm də. Qubanın Xınalı kəndində, Qırız kəndində gözəl yerləri var Azərbaycanın. Hamıya arzu edirəm ki, onlara nəsib olsun, onlar da gəzsinlər, bu təbiətdən gözəl müsbət enerji alsınlar. Yayda bura mütləq yenidən qayıdıb meditasiya etməyi niyyət edirəm. Təbiətdən doymaq olmur, amma indi mədəmizin də qayğısına qalmalıyıq. Bayaqdan heç nə yeməmişik. Kənd sakini Salman dayı bizi evində talış mətbəxinə qonaq edir. Salman dayı deyir ki, kənddə şərait nə qədər çətin olsa da, bu kənddən heç yerə getməyəcək. Onun kəndləri ilə bağlı bir arzusu da var. Biz Lerikin Ucqar kəndində yaşayırıq, Qalabin kəndi. Qalabin kəndi böyük kənd, qadimi kənd olub. Ta qadimi kənd olub,
biz de burada yaşayırız. İşimiz burada əkinçiliklə, maldarlıqla başqılıb. Yolumuz biraz çətinliklə, siz özü bilirsiniz, gəlir, gediş-gəliş çətindir. Çayda körpü yoxdur, əziyyətlə gedib gəlirik. Şükür Allah, günümüz yaxşıdır. Arzumuz odur ki, bizim yolumuz körpü olsun, bundan artıq nə ola bilər? Ümid edirik, Salman kişinin bu istəyi cavabsız qalmaz. Artı birazdan axşam düşəcək. Dağ kəkli otundan, nanəsindən dəmlənmiş samovar çayından içəndən sonra bu istiqanlı ailə ilə sağollaşıb Bakıya yola düşürük. Lirikdə Budağ kəndində olduğumuz bir neçə saat ərzində təbiət bizi sanki yenidən özümüzə qaytardı. Meşənin, şəlalənin səsi, ətrafa yayılan odunun qoxusu, ciyərlərimizə yayılan təmiz hava, torpağın enerjisi. Kim deyir ki, qışda istirahət mümkün deyil? Təbiətin dilindən anlayan hər kəs xoşbəxt yaşamanın sirrini tapmış kimidir. Bu sirri hamı ilə paylaşaq ki, ömrümüz xoşbəxt anlarla yaşlansın.